Salam değerli Hüseyin TV izleyicileri, her birinizi salamlayıram. Sizinle ben siyasi blogger Orhan Ağayev'dir. Videoyu kesmemişten önce her birinizden xahişim. Xahiş edirəm ki, Hüseyin TV kanalına abunə olun, videonu bəyən və həqiqətləri bizdən öyrən. Bugünləri sizə Naxçıvanın kralı Vasif Talıbov haqqında danışacağım. Sabahın xeyir kral. Eşitmişəm, yenə də başlamışsan kənddə kənd xudalıq eləməyə. Məktəb şagirdlərindən, hər birindən dərsə gedən uşaqdan 4 manat rüşvət istəyir müəllimə. Nəyə görə? Və yalandan serikopiyalı bir kağız verirsiniz ki, bura qol çəkin və 4 manat məcburi pul alırsınız həmən şagirdin valideynlərindən. Çox üzr istəyirəm. Çobanlardan nə vaxtdan pul almağa başlamışsan, kral? Hər qoyuna görə, hər inəyə görə, saxladığı danaya görə, nəyə görə? Nəyə görə onlar sənə pul verməlidir? Yoxsa cəmaatı şoçikot üzdürmüsən? Mənim xəbərim yoxdur. Və kimin paniki var, adamlarını göndərirsən, onun uzunluğunu, enini ölçürlər. Və nə əkirlər, onu soruşurlar və onları da, belə deyək, plot uzdurmuşsan. Deyirsən ki, buradan da bizə haqq verin. Nə qudurğanlıq deyirsən, Vasif Talıbov, Naxçıvanda. Ən əsası, Naxçıvanın kəndlərində pensiyonerlərin, niyə görə pensiyasını kəsmirsən, kim sənə bu haqqı verib? İllərdə pensiya alanlar, büyükləri pensiya ala bilmirlər. Deməli, 300 nəfər müraciət edib, onun 16-sı keçib, qalanları bəs nə oldu? Hə? Nə oldu da? Sual edirəm. 284 nəfər hara getdi? Nəyə görə bunların pensiyasını kəsib, öz cübünə qoyursam? Ay haramzadə, məgər Naxçıvandan az mı pul yiymisən? Məgər sənin sərvətlərin İngiltərədə az mıdır? Bəlkəm sənin zavodların yoxdur. Acından ölürsən, ona görə bu xalqın boğazından kəsirsən. Nə vaxt adam olacaqsan, Vasif Talıbov? Nə vaxt düz yola gələcəksən? Nə vaxt bu xalqın boğazından əlini çəkəcəksən? Ay haramzadə! Bəs necə olur ki, başqa-başqa şov biznesdən müğənnilərə pul bıraxa bilirsən və digər üzdən İraqlara pul bıraxa bilirsən, amma Naxçıvan əhalisinə pul bıraxa bilmirsən. Onlar gedirlər Rusiyaya, Türkiyədə çalışırlar, Avropaya gəlirlər. Hamısı sən əlindən qaçır. Çünki sən Naxçıvanda xanlıq yaradmışsan, özvə kral deyirsən. Kralın da mənasını özün bilirsən. Yəni, buna səni xırdalamağa ehtiyac yoxdur. Və büyünlərdə gəlmişsən, Bakıda yapın toplantısında iştirak eləmişsən. Ağzında da maska olmadan. Yəni, mən sizi özünüz başa düşdünüz də, day. Almıram. Düzdür. Sən özünü kral hesab edirsən. Çünki səni oru təyin edənlər, otuzduranlar, sənə imkan yaradanlar, səndən də pul qazanırlar. Və hər ay sən onlara haqq ödəyirsən. Ona görə sən büyümləri özünü kral qismində hiss edirsən. Əziz Naxçıvanlılar, bu videonu sizin üçün çəkdim və Vasif Talıbovun Naxçıvanda nə qələt elədiyini açıq-aşkar cəmiyyətə çatdırdım və bütün Azərbaycanla xahişim budur ki, bu əclaf Vasif Talıbovu rədd eləsinlər. Bütün orqanlara səslənirəm. Nəyə görə Vasif Talıbovdan çəkinirsiniz? Əli Nağıyev, DTX-nın rəisi, nəyə görə bugünə kimi Vasif Talıbov kimi çaqqallar hələ də öz vəzifəsindədir. Amma haqq sözünü deyən oğlanları Interpolla axtarışa verirsiniz və bizim başımıza min cür hadisələr gətirirsiniz. İndi görürsünüzmü ki, kim vətən xainidir, kim əclafdır, kim öz vətəninə xəyanət edir. Biz azad sözümüzü deyirik. Amma siz
İti kimi qorxursunuz. Bəyənin və paylaşın və kanalımıza abunə olun.